Realda siz 9 günlük bayram tətilindən sonra bugün ilk iş günüdür və 9 gün müddətində ölkədə həm də bayram tətili müddətində ictimai nəqliyyatın da fəaliyyəti dayandırılmışdı. Elə bugündən ictimai nəqliyyatın fəaliyyəti də bərpa olundu və biz də hazırda Ziya Bünyadov prospektindəyik. Müşahidə nəticəsində onu deyə bilərəm ki, şəhər istiqamətinə avtomobillərin sıxlığı müşahidə olunur, avtobuslarda da insanların sıxlığı müşahidə olunur, yəni hər kəs bugün işə tələsir belə deyək. Mütləq şəkildə ictimai nəqliyyatdan istifadə edən vətəndaşlar qaydalara əməl eləməlidirlər. Xüsusən tibbi maskadan istifadə etmək burada önəmlidir. Doğrudur, biz şəhərdə müşahidə aparanda görürük ki, vətəndaşların böyük qismi tibbi maskadan istifadə edir, lakin düzgün istifadə olunmur. Maskadan istifadə düzgün şəkildə olunmalıdır ki, o bizi virusdan qorusun. Elə virusun statistikasına nəzər salaq, dünən 1831 yoluxma vardı. 545 nəfər isə sağalmışdır. Yəni bunun arasındakı kifayət qədər fərqi hər kəs hiss edə bilər və dünən 27 nəfər bu virusdan vəfat eləyib. Ona görə də biz özümüzü, yaxınlarımızı qorumaq üçün mütləq şəkildə gündəlik həyat vərdişimizə çevrilmiş olan qaydalara əməl eləməliyik. Onları yaddan çıxartmamalıyıq. Çünki virus bizi unutmuyor. Hələ də virus var. Məsələn, ictimai yaşam müəssisələrində mütləq şəkildə qaydalara əməl etməliyik. Bu, yəni bizim özümüzün əməl edəcəyimiz qaydalardır, hansı ki sanitar gigiyenik qaydalardır. Evə gələndə mütləq şəkildə birinci əllərimizi yumalıyıq, çünki virus ən çox elə əllərdə olur. Maskanı tez-tez dəyişməliyik, ən azı 2 saat, 1 saat arayla həkimlər tövsiyə edirlər bunu ki, maska dəyişilməlidir. Bir daha qeyd edim ki, bugün bayram tətilindən sonraki iş günüdür və paytaxt yollarında da özünüz də müşahidə etdiniz ki, sıxlıq müşahidə olunur. Təbii ki, bu hər kəsin işə getməkdən irəli gəlir, lakin çalışmalıyıq ki, işimiz olmadığı müddətdə sıx olan yerlərdə, yəni insanların sıx toplaşdığı yerlərə getməyək, tanımadığımız insanlarla da az kontakt olmalıyıq. Çünki biz bilmirik ki, həmin insanda virus var ya yoxdur. Bu əmin olaq ki, həm bizim, həm də yaxınlarımızı qorumaq üçün ən önəmli vasitədir. Bizdən hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Nefrini izləməkdə qalın.